Salam əziz media və sertifikasiya hazırlaşan müəllimlər, hamınız üçün xeyirli uğurlu olsun. Mən bugün sizə inklüziv təhsil haqqında danışacağam. Zəhmət olmasa kanala abunə olub, videoları bəyənib, şərh yazmağı unutmayasınız. Və onlayn dərslərimizə qoşulmaq istəyənlər 055-468-8924 nömrəli WhatsApp nömrəmə yaza bilərlər. İnklüziv təhsil ümumiyyətlə sağlamlıq imkanlarının məhdudluğundan müəyyən olunur. Yəni, öyrənmə çətinliyinə görə təhsildən uzaqlaşdırılan uşaqlara şamil olunan bir təhsildir. İnklüziv təhsilin çalışır ki, cəmiyyətimizdə ayrı seçkiliyin qarşısını alsın. Yəni, ayrı seçkiliyin qarşısını almağa yönəlmiş yanaşmaya inklüziv təhsil deyilir. Ayrı seçkilin hər bir uşağın bərabər təhsil almaq imkanının qarşısını təəssüf ki, almaqdadır. Və inklüziv təhsili bütün şagirdlərin fərqlilikdən asılı olmayaraq eyni bir mühitdə, eyni bir məktəbdə, eyni bir sinifdə birlikdə öyrəndikləri tədris modeli halına gətirmək lazımdır. Və inklüziv təhsilin əsas məqsədi ondan ibarətdir ki, bərabərlik, ədalətlik təmin olunsun. Uşaqlar arasında ayrı seçkilik olmasın. Ancaq təəssüf ki, bunun qarşısını o qədər də almaq mümkün olmur. Yəni, bacardığımız qədər təhsildə bu sistemin oturmağına şərait yaratmalıyıq. Yəni, heç bir şagird fərqlərinə görə öyrənmə prosesindən uzaqlaşdırılmalı, təcrid edilməməlidir. Bugün həm də sağlamlıq imkanlarının məhdudluğu olan, yəni insanların diskriminasiyasının aradan qalması üçün səmərəli bir şərait yaratmaq lazımdır. Və tədqiqatlar göstərir ki, öyrənmə çətinliyi olan şagirdlərin özünə inamı öyrənmə çətinliyi olmayanların nisbətən daha aşağıdır. Ona görə də bununla mübarizə aparmağa çalışmalıyıq. Tələbələrin təcrid olunmağı onların sosial cəmiyyətdən, dairələrdən uzaqlaşmasına gətirib çıxarır və bu da ki, onların cəmiyyətdə özlərinə yer tutmasına, tuta bilməməsinə gətirib çıxarmış olur. Həmçinin o həmin sinifdəki olan uşaqlara xəstə uşaq, qüsurlu uşaq demək, bu ifadələri işlətmək həddindən artıq mənfi bir haldır və bu da onların ayrı seçkiliyi bir növ zəmin yaratmasına, bu kəlmələr ayrı seçkiliyə zəmin yaratmış olur. Bəs inklüziv təhsil nə üçün vacib hesab olunur? Şagirdlərin özünə inamını yüksəltmək üçün və ünsiyyət bacarığını inkişaf etdirmək üçün inklüziv təhsil vacibdir və inklüziv təhsilin prinsipləri bundan ibarətdir. Ibarətdir ki, insanın dəyəri onun qabiliyyət və nailiyyətindən asılı deyildir. Yəni ki, hər bir insan insanın dəyərli olması onun qabiliyyətindən, nailiyyətindən ölçülmür. Hər bir kəs hiss etmək və düşünmək qabiliyyətinə malikdir. Hər bir kəsin hiss eləmək, özünün qarşısına məqsəd qoymaq qabiliyyəti var. Hər kəs ünsiyyət hüququna malikdir və o dinlənilməlidir. Bəli, empatiya hissi qurulmalıdır, Goleman nəzəriyyəsində deyildiyi kimi. Bütün insanlar bir-birinə lazımdır. Bəli, bu çox önəmli cümlədir və insanlar arasında da ayrı seçkiliyin yaranmamasına şərait yaradan bir cümlədir. Həqiqi təhsil yalnız real münasibətlərin kontekstində mövcud ola bilər. Bütün insanlara öz həmyaşlıların dəstək və dostluğu lazımdır. Bütün şagirdlərin inkişafı onların bilik bacarıqlarından asılıdır və insanların müxtəlifliyi həyatın bütün sahələrini inkişaf elətdirir. Buradan göründüyümüz kimi müəllim sinifdə bərabər imkanların yaradılmasına şərait yaratmalıdır, inklüzivliyi təmin eləməlidir ki və düzgün dəstəkləyici mühit yaratmalıdır ki, bu problemlərin qarşısını ala bilsin. Və bütün uşaqlar sinifdə bərabər hüquqa malik olmalıdır. Uğurlu inklüzivlik ondan ibarətdir ki, fərdin güclü tərəfləri inkişaf eləyir, fərdin potensialını gücləndirməyə doğru yönəlmiş olur. Və sinifdə inklüziv təhsili necə tətbiq eləmək olar? Əlbəttə ki, müasir sistemdə hər bir şərait mövcuddur və müəllimlər həm təhsil proqramı məzmununa, həm də uşaqların müxtəlifliyindən əlbəttə ki, tam yaxşı şəkildə xəbərdardırlar və bir-birini, müəllim də şagirdə bir-birini başa düşüb anlasalar, öyrətmə sistemini, çətinliyini aradan qaldırmış olacaqlar və çətinlikləri rahat şəkildə dəf etmiş olacaqlar. Əgər müəllim problemin hər zaman şagirddə olduğunu düşünsə, o zaman inklüzivliyi yaratmağa nail olmayacaqdır. Çünki həmişə şagirdi günahkar görmək bu sistemin yaradılmasına mani olmuş olacaqdır. İnklüziv mühitdə olan məktəbdə hər kəsin fərqli olması faktı qəbul edir. Yəni, hər kəsin özünə xas xüsusiyyəti var. Hər kəs üçün təhlükəsiz mühit olmalıdır, yenilikçi mühit olmalıdır, fərdi yanaşma olmalıdır.
olmalıdır. Fərqli öyrənmə təcrübələri hər bir şagird üzərində tətbiq olunmalıdır ki, çünki hər bir insan individualdır. Həmçinin qeyd edək ki, öyrənmək üçün universal dizaynla istifadə edilməsi də yanaşması var. Öyrənmək üçün universal dizayn deyir ki, əvvəlcə cəlb etməsən, təqdimatın olmalıdır və fəaliyyət olmalıdır. Yəni, nə üçün öyrənirik bilməliyik, nə öyrənirik bilməliyik, necə öyrənirik bilməliyik. Öyrənmək üçün universal dizayn 3 prinsip əsasında formalaşmış olur. Dedik, cəlb etmə, təqdimat və fəaliyyət. Cəlb etmədə şagirdlər özlərinə mən bunu nə üçün öyrənməliyəm sualını vermiş olurlar. Şagirdlərə həvəsləndirmək üçün onları fərdi və qrup işlərinə cəlb eləməli lazımdır. Təqdimatda isə nə öyrənilir sualına cavab tapılır. Yəni burada beynimizin məzmunu, həmin məzmunu anlayan hissəsi ön plana çıxmış olur. Yəni beynimizdə nə anlayışını önə çıxartmış oluruq, nə öyrənəcəyimizi önə çıxartmış oluruq ki, bu da ki, uşaqların sinifdə öyrənməsində mühüm rol oynayır. Bəs fəaliyyət deyəndə nə başa düşürük? Fəaliyyət özü şagirdlərin pozucu davranışlarını idarə etmək üçün plan hazırlanmasından, korporativ öyrənmədən, müəllimlərin peşəkar inkişafından, müxtəlif qiymətləndirmə üsullarından, əlavə təlim materiallarından və adaptasiya edilmiş dərs tapşırıqlardan ibarətdir. Burada isə biz necə öyrənirik sualına cavab tapırıq. Çünki hər bir uşaq müxtəlif formada öyrənir. Çünki hər bir uşağın özünün öyrənmə potensialı mövcuddur. Deməli, hansılar oldu? Şagirdlərin pozucu davranışlarını idarə etmək üçün plan hazırlanmalıdır. Korporativ öyrənmə, müəllimlərin peşəkar inkişafı, müxtəlif qiymətləndirmə üsulları, əlavə təlim materialları və adaptasiya edilmiş dərs və tapşırıqlar. Burada onlar haqqında ətraflı məlumatları yazmışam. Ətraflı şəkildə buradan oxuya bilərsiniz. 2023-cü il 11 fevral tarixli, yəni 43 nömrəli qərarla təsdiq olunmuşdur. Və neçənci də qəbul olunub 2023-cü ilin 11 fevral tarixində. Ümumiyyətlə, inklüziv sözü nə deməkdir? İnklüziv fransız sözüdür, özünə daxil edən, include, latın dilində də daxil edirəm, include sözündən gəlibdir. Yəni, daxil edirəm mənasındadır. Və burada ümumiyyətlə, inklüziv təhsil çalışır ki, hamı üçün əl çatan olsun. Yəni, bütün uşaqların müxtəlif ehtiyacları əlbəttə ki, var. Həmən müxtəlif ehtiyaclara uyğun inkişaf prosesi qursun. Hamıya uyğun bir növ diferensial təlim kimidir. Sadəcə diferensial təlimdə özür istəyirəm, diferensial təlimdə müxtəlif bacarıqları, maraqları, ixtisasları, qabiliyyətləri ön plana çəkilirsə, sadəcə belə deyək, burada özəl uşaqlara da daha çox diqqət yetirilir. Yəni, sağlamlıq imkanları məhdud uşaqlar da burada yer alır. Yəni, diferensial təlimin bir davamı kimi də deyə bilərik. Buna sadəcə diferensial təlimdə ümumi yanaşılırdı. Burada isə xüsusi olaraq yanaşılır. Yəni, sağlamlıq imkanları məhdud uşaqları bir növ təhsilə cəlb eləməyimiz. Hamı üçün təhsilin əl çatan olması ona görə burada vurgulanır. Yəni, inklüziv təhsil çalışır ki, təhsildən hər kəs yararlana bilsin. Hər kəs bir fərd kimi öz ehtiyaclarını, təhsil ehtiyaclarını ödəyə bilsin. Yəni, inklüziv təhsil ümumiyyətlə, istər sağlam, istər əlillərin olduğu bir təhsil sistemi yaratmasıdır ki, hamı bərabər hüquqlu olaraq təhsil alsın. Cəmiyyətimizdə sosial bərabərlik qorunsun. Yəni, əlil uşaqlar da təhsil ala bilsin. Başqa xüsusi ehtiyaclarının ödənilməsinə şərait yaradılmış olsun. Ümumiyyətlə, inklüziv təhsillə bağlı beynəlxalq praktikaya görə bir sinifdə təhsil alan xüsusi qayğıya ehtiyacı olan şagirdlərin sayı 5-10% olmalıdır. Çalışın ki, bax, bu faizləri falan yaxşı biləsiniz ki, bunları testlərdə, yəni qarşınıza çıxa bilər. Ümumiyyətlə, hal-hazırda da ölkəmizdə 60 minə yaxın sağlamlıq imkanları məhdud olan uşaq vardır və onlardan yalnız 12 mini təhsilə cəlb olunubdur. Görün, yəni, nə qədər azdır? 60 minin 12 mini təhsilə cəlb olunubdur. Ümumiyyətlə, belə deyək ki, yəni onlar çox xüsusi məktəblərdə mövcuddur, internet məktəblərdə var, hətta evdə təhsil də var. Məsələn, 1105-i xüsusi məktəblərdə, 2664-i xüsusi internet məktəblər, 7750-si evdir. Yəni, düzdür, burada rəqəmlər sizə düşə bilməz, ancaq ümumi olaraq məlumatınız olsun deyə onu da vurğuluyuram. Amma bəzilər var ki, məsələn, valideynlər heç maraqlı deyil, onları təhsilə təəssüf ki, cəlb eləmirlər. Amma çalışmaq lazımdır ki, həmən uşaqları təhsilə yönləndirək ki, onlar da təhsildən yararlansınlar.
Ümumiyyətlə, Azərbaycanda inklüziv təhsil layihəsinin icrası 2005-ci ildən start verilibdir. Ancaq belə deyək, son illərdə daha çox ön plana çıxarılıbdır. İnklüziv təhsil ümumiyyətlə sağlamlığın imkanları məhdud uşaqlar üçün faydası çoxdur. Çünki xüsusi qayğıya ehtiyacı olan uşaqlar artıq kollektivinə uyğunlaşmış olurlar. Artıq onlar cəmiyyətə inteqrasiya edirlər, onların da bir məşğuliyyəti olur. Onlar da digər şagirdlər kimi bərabər hüquqlara sahib ola bilirlər. Yəni ümumiyyətlə inklüzivi çox adam belə başa düşür ki, əqli problemi olan, fiziki qüsuru olan uşaqlardır. Xeyr, əksinə bunlardan əlavə daha çox faizin kimlər tutur? Məsələn, bullyingə məruz qalanlar, mobbingə məruz qalanlar, təzyiqləri, psixoloji təcavüzə məruz qalan uşaqlar, həmçinin etnik baxımdan, tarixi baxımdan, yəni müxtəlif təzyiqlərlə qarşılaşan qruplar da inklüziv təhsilə cəlb olunurlar. Yəni məqsədimiz birgə təhsil formasından mənfi stereotipləri qırmağımızdır, xüsusi qayğıya ehtiyacı olan uşaqların inkişafına nail olmağımızdır, uşaqları sağlam düşüncəli yetişdirməyimizdir. Yəni bunlar hamısı xüsusi inklüziv təhsilin özəyində duran kriteriyalardır. Ümumiyyətlə, düzgün qurulmuş inklüziv təhsil həmən fərdin savadlı bir şəxsiyyət olmasında, məsuliyyətli vətəndaş olmasında əsas rol oynayır. Çünki onlarda artıq yüksək şəxsi keyfiyyətləri formalaşdırmış oluruq. Ümumiyyətlə, çalışmaq lazımdır ki, bu sistemdə uşaqları kiçik yaşlarından özlərini kəşf eləmələrinə zəmin yaradaq. Onlar həm lingvistik, həm texnoloji biliklərə sahib ola bilsinlər. Ümumiyyətlə, fiziki və əqli məhdudiyyətli fərdlərin bu bacarıqlara yiyələnmək haqqıdır. Yəni, onlar bundan istədikləri kimi istifadə eləməlidir, amma təəssüf ki, cəmiyyətimizdə buna çox da şərait yaradılmır deyək. Ancaq son dövrlərdə dediyim kimi, yəni bu mövzunun ön plana çıxmasının məqsədi ondan ibarətdir ki, sağlamlıq imkanları məhdud olan uşaqlara daha çox da diqqət yetirilsin, onlar cəmiyyətdə özlərinə yer tuta bilsinlər. Ümumiyyətlə, inklüziv təhsildə əsas önəmli olan nədir? Empatiya qurmaqdır. Dostluq duyğuları formalaşdırmaqdır. Yəni cəmiyyətdə sosial inkişaflarına zəmin yaratmaq. Belə mühit qurulsa, həqiqətən də uşaqlar arasında ayrı seçkilik də salınmamış olacaqdır. Ümumiyyətlə, belə deyək ki, sağlamlıq imkanları kriteriyalar mövcuddur ki, sağlamlıq imkanları məhdud uşaqlarda emosional iradi sahədə davranışda pozuntuların olmaması üçün əlimizdən gələni eləməliyik. Həmçinin sağlamlıq imkanları məhdud uşaqların müəssisənin yaxınlığında yaşaması daha məqsədə uyğundur. Yəni, bəzi belə kriteriyalar da mövcuddur ki, düzdür, bəzi valideynlər bunu qəbul edirlər, bəzi valideynlər, məsələn, uzaqdır deyə, məsələn, elə olur aparmırlar, heç yaxın olanlarda da biraz aqressiv yanaşıb, heç aparmayanlar da mövcuddur. Həmçində onu qeyd edək ki, inklüziv təhsildə nələr də ön planda durur. Həmən uşaqların istifadə elədiyi lazımı avadanlıqlar və saatlər, didaktik materiallar da dərs, yəni təhsil sistemində olmalıdır ki, onlar ondan yararlana bilsinlər. Ümumiyyətlə, inklüziv təhsili təşkil edən müəssisədə nitq pozuntusu olan uşaqlara kömək məqsədindən mütəxəssis üçün otaq və zəruri avadanlıqlar da olmalıdır. Yəni, loqopedik xidmətlər də olmalıdır ki, bu da fərdi təhsil planını təşkil edir. Ümumiyyətlə, inklüziv sistemdə fərdi təhsil planı mövcuddur. Fərdi təhsil planını deyəndə nəyi nəzərdə tuturuq? Yəni, inklüziv təhsilə cəlb olunan uşaqların ehtiyaclarını, imkanları nəzərə almalıdır və onların nəticələrinin qiymətləndirilməsi meyarlarını özündə əks elətdirməlidir. Yəni, ümumi tədris planı getmir, fərdi tədris planı gedir. Yəni, burada onların təhsil sisteminə uyğunlaşması ön planda durur. Təhsil proqramının sadələşdirilməsi ön planda durur ki, yəni bu uşaqları, özəl uşaqları daha çox qayğıya ehtiyacı olduğunu ön plana çıxarsınlar. Yəni, burada hamısın qanunda olanları burada qeyd eləmişəm, özünüz də oxuduqca görəsiniz. Ümumiyyətlə, belə deyək ki, yəni sağlamlıq imkanları məhdud uşaqlar, uşaqlarda nələr əsasən, yəni onlarda
Hansı bacarıqlar olmalıdır ki, onlar məktəbə qəbul olunsunlar? İlk öncə onlarda sadə özünü xidmət bacarığı olmalıdır. Yəni, əlini yuma, qida qəbul eləmə, sanitar qovşağından istifadə eləmə. Həmçinin həmən uşaqlarda emosional iradi sahədə davranışında nəzərə çarpan pozuntular olmamalıdır. Yəni, müəssisənin pedagoji heyətin sağlam imkanları məhdud uşaqla təlim tərbiyə işinin təşkili üçün səriştələri olmalıdır. Həmçinin bu uşaqların müəssisənin yaxınlığında yaşaması dediğimiz kimi ön planda olmalıdır. Yani uzak yerde olanlar da gidebilirler. Problem yoxdur məsələ baxımından. Sadece yaxın olması daha məqsəd uyğundur. Ümumiyyətlə, yani bu kriteriyaların ön planda durur ki, onları həmin şərtlə, yani qəbul olunsunlar məktəblərə. Ondan sonra qeyd eləyək ki, ölkəmizdə 2018-2024-cü illərdə sağlam imkanları məhdud şəxslər üçün inklüziv təhsilin inkişafı üzrə dövlət proqramı hazırlanmışdır. Yəni burada hansı kriteriyalar ön planda durub? Maarifləndirmə, təlimlərin keçirilməsi, metodik dəstəyin olması ön planda durur. Yəni maarifləndirmə işləri aparılmalıdır. Əvvəllər inklüziv sözünü deyəndə çox adam başa düşmürdü. Ancaq artıq 10 adamın 9-u belə deyək ki, başa düşür. Yəni təhsilin, inklüziv təhsilin mahiyyəti nədən ibarət olduğunu maarifləndirmə işlərində ön plana çıxartmaq lazımdır. Video çarxlar hazırlanır. Həmçinin təlimlər keçirilir. Bəli, yəni bu təlim də artıq uşaqlarla necə ünsiyyətdə olmaq lazımdır, necə onları təhsilə cəlb eləmək lazımdır, bəlkə ətrafımızda elə bir uşaq var, onları təhsilə necə cəlb eləyə bilərik, onlar vurğulanmalıdır. Həmçində metodiki dəstəyin də olması qaçınılmır. Yəni bu mövzulara aid müzakirələr aparılmalıdır, təkliflər verilməlidir, məsləhətlər olunmalıdır. Həmçinin dediğimiz gibi metodik vəsaitlər hazırlanmalıdır ki, onlardan, yəni uşaqlarla necə davranış qaydalarını sərgiləmək lazımdır. Onlar burada yer alır. Ümumiyyətlə, cəmiyyət olaraq sağlamlıq imkanları məhdud uşaqlarla, uşaqlara qarşı necə davranmalıyıq ki, onlar özlərinə təcrid olunmuş və bizdən fərqli hiss eləməsinlər. Əvvəlcə, cəmiyyətdə hər birimiz, vali, müəllim, həkim, qohum, qonşu və s. olaraq onlara qarşı özlərimizə düşən vəzifəni yerinə yetirməliyik. Yəni, onların özlərini təcrid olunmuş hiss etməmələri, dəyərli hiss etmələri üçün cəmiyyət olaraq hər birimiz əlilliyi olan insanlara diqqət, qayğı göstərməliyik. Amma yazıq kimi qətiyyən baxmamalıyıq. Onların da bizim kimi olduğunu bilib, düşünüb hiss eləməliyik. Yəni bizim problemimiz də odur ki, onlara yazıq kimi baxırıq. Əksəriyyətimiz eləyik. Çalışmaq lazımdır ki, həmən stereotipi qırmış olar. Yəni düşüncəmiz necə olarsa, davranışımız da elə olar ki, bu da əlilliyi olan insanlarımıza öz təsirini göstərmiş olar. Ümumiyyətlə, xüsusi təhsil sahəsində dövlətin vəzifələrinə dövlət qarşısına öz vəzifələrini qoymuşdur. Onlara məsələn nələr daxildir? Sağlamlıq imkanları məhdud şəxslərin bacarıq və imkanları nəzərə alınmaqla dövlət hesabına təhsil almalarına təminat verilsin. Xüsusi təhsil sahəsində məqsədi dövlət proqramları hazırlansın, həyata keçirilsin, xüsusi təhsilin dövlət standartları müəyyən olunsun, həmçinin xüsusi təhsilə qarşı dövlət vəsaiti hesabına maliyyələşdirilsin, yəni bu şəxslərin bacarıq və imkanlarına uyğun peşələr üzrə hazırlıq almalarına şərait yaradılsın, peşə ixtisas təhsil almalarında təminat verilmiş olsun, xüsusi təhsil sahəsində kadr hazırlansın, yenidən hazırlansın və ixtisasların artılmasına təminat verilsin. Maddi texniki baza ilə möhkəmləndirilsin və sağlamlıq imkanları məhdud şəxslərin xüsusi təhsil sahəsində hüquqları da mövcuddur. Yəni onlar psixoloji, tibbi, pedagoji komissiyada və tibbi sosial komissiyada pulsuz müayinə olunmaq hüquqları var. Həmçinin onlarda belə deyək, xroniki xəstəliklər və yaxud da yol xəstəliklər nəticəsində yaranmış müvəqqəti əqli, nə bilim, psixi ləngimələri, onlar pulsuz psixoloji, tibbi, pedagoji korreksiyadan keçmələrinə zəmin yaradılmalıdır. Yəni, onlarda mütləq şəkildə pulsuz olmalıdır. Buna daxildir nitq qüsurları, emosional iradi mühitin pozuntuları, autizm, yəni bunlar nəzərdə tutulur. Həmçinin xüsusi təhsilin müvafiq tədris proqramları üzrə məktəbə qədər və ümumi təhsil almaq haqqları vardır. Müvafiq icra hakimiyyəti orqanının müəyyənləşdirdiyi qaydada xüsusi təhsil almağa haqqları var. Yəni ki, təhsil və peşə hazırlığı başa çatır. Artıqda müvafiq işlə təmin olunmaq haqları da mövcuddur. Ümumiyyətlə,
Belə deyək ki, xüsusi təhsil müəssisələri sağlamlıq imkanları məhdud, məhdud şəxslər üçün nələr yara, yəni nə, onlar üçün nələr yaradıla bilər? Belə deyək, yəni belə deyək ki, yəni bu xüsusi təhsil müəssisələri kimlər üçün nəzərdə tutulur? Yəni sağlamlıq imkanları məhdud şəxslər deyəndə kimləri nəzərdə tuturuq? Nitq pozulmaları olanlar, yəni ağır nitq qüsurları, nitqin fonetik ləngliyi, çəkələmə və ya ayrı səslərin tələffüz pozulmaları, sonra eşitmə pozulmaları olanlar üçün, yəni zəif eşidənlər, qulaq, yəni eşitmə qüsuru olanlar, görmə pozulmaları olanlar üçün, əqli pozuntuları olanlar üçün, dayaq hərəkət aparatının funksiyalarının pozuntuları, skalyoz xəstəliyi olanlar üçündür. Yəni ki, bu inklüziv təhsil deyəndə bunları nəzərdə tuturuq. Ağır çatışmazlığı olanlar üçün, emosional iradi sahədə davranışda çatışmazlığı olanlar üçündür. Xroniki somatik xəstəlikləri olanlar üçün nəzərdə tutulur. Yəni ki, tədris proqramlarının uğurla mənimsənilməsinə maneçilik olmayanda müxtəlif fiziki çatışmazlıqları və psixi ləngiməsi olanlar üçün təhsil eyni xüsusi təhsil müəssisəsində də həyata keçirilə bilər. Və inklüziv təhsil sahəsində çalışan hər bir müəllim, hər bir tərbiyəçi müəyyən bacarıqlara qadir olmalıdır. Yəni, xüsusi qayğıya ehtiyacı olan uşaqların cəmiyyəti inteqrasiyasını bacarmalıdır, uşaqların təhsilə cəlb olunmasını, əqli inkişafın qavrama bacarıqlarının qiymətləndirilməsini, inkişaf etdirilməsini bacarmalıdır, kiçik və motor, kiçik və yaxud da böyük motorik bacarıqların qiymətləndirilməsini bacarmalıdır, sosial və özünə xidmət bacarıqları aşılamağı bacarmalıdır, həmçinin uşaq inkişafı sahəsində müxtəlif mövzulu təlimləri keçirtməlidir. Uşağın və ailənin psixoloji problemlərini araşdırmalıdır, konsultasiya xidmətlərini verməlidir, ünsiyyət nitq bacarıqlarının qiymətləndirilməsində, inkişaf etdirilməsində səy göstərməlidir, ailələrə sosial xidmətin göstərilməsinə, ailələri marifləndirməkdə əlindən gələni eləməlidir. Ümumiyyətlə, xüsusi qayğıya ehtiyacı olan uşaqların təlim-tərbiyə prosesində tərbiyəçi müəllimin rolu həqiqətən də danılmazdır və tərbiyəçi müəllim qrupda sağlam şəraitin hər bir uşaq üçün tələbatı ödəyəcək adaptiv bir təlim mühitinin yaradılmasında mühüm rol oynayır. Yəni, xüsusi qayğıya ehtiyacı olan uşağın təlim prosesinə qoşulmasına dəstək olur. Çünki bu uşaqlara effektiv ünsiyyət mədəniyyətinin formalaşdırılması üçün tərbiyəçi müəllim müəyyən problem xarakterli məsələləri həll eləməyə çalışmalıdır. Məsələn, onun şəxsi fikir və tövsiyələrinin dərk edilməsi üçün uşaqlara geniş imkan yaratmalıdır. Təlim-tərbiyə prosesində məlumatların tam və aydın tərzdə qavranılması üçün uşaqlarda bacarıqlar inkişaf etdirməlidir. Uşağın böyüklərin nitqini tam başa düşməsinə şərait yaratmalıdır, onu təmin olunmalıdır uşaq onunla. Verbal və qeyri-verbal nitq arasındakı uyğunluq gözlənilməli və inkişaf etdirilməlidir. Həmçinin xüsusi qayğıya ehtiyacı olan uşaqlarla təlim-tərbiyə prosesində aparılan işlərdə valideynlərin iştirakı və onların dəstəyinin zəruriliyi həlledici rol oynayır. Çünki valideynlər bu proseslərdə həm də tərəf müqabili kimi fəal iştirak eləməlidirlər. Bu qarşılıqlı münasibətlərin formalaşmasında valideynlər və uşaqlara psixoloqun yardım göstərməsi xüsusi əhəmiyyət daşıyır və inklüziv komponentli qruplarda psixoloq uşaqlarda müəyyən sosial keyfiyyətlərin inkişaf etdirilməsində xüsusi fikir verməlidir. Məsələn, emosional sahənin inkişafı, kognitiv sahənin inkişafı, stresə qarşı dözümlüyün inkişafı, özünə inamın inkişafı, real gerçəkliyə müsbət münasibətin inkişafı, başqalarını qəbul etmə bacarığı inkişafı, müstəqilliyin inkişafı, özünü inkişaf etdirmənin, özünü müəyyən etmənin, həvəsləndirmənin inkişafı burada yer alır. Və təlim metodikasına uyğun olaraq inklüziv təhsil şagirdlərə qarşı hər hansı formada ayrı seçkilik edilməsinin qarşısını alır gördüyümüz kimi və bu bütün uşaqlara, o cümlədən müxtəlif nevroloji və ya psixi xəstəlikləri olanlara belə mükəmməl şəkildə təhsil almaq, uğur vermək imkanı verir. Və inklüziv təhsil müəyyən prinsiplərə də əsaslanır. Məsələn, insanın dəyəri onun bacarıqları və nailiyyətləri ilə ölçülür. Hər bir şəxs hiss etmək və düşünmək qabiliyyətinə malikdir. Hər kəs ünsiyyət hüququna malikdir və o dinlənilməlidir. Bütün insanlar bir-birinə lazımdır. Orijinal təhsil yalnız real münasibətlərin kontekstində mövcud ola bilər. Bütün insanlara öz həmyaşıdlarının dəstək və dostluğu lazımdır. Bütün şagirdlər üçün tərəqqiyə nail olmaq onların nə biləcəyindən asılıdır. Müxtəliflik insan həyatının bütün aspektlərini gücləndirməkdədir. Bəs inklüziv təlimdə hansı maneələr mövcuddur? Məktəblərin arxitektura cəhətdən əlçatmazlığı kimi maneə ola bilər. Xüsusi təhsilə təhsil ehtiyacı olan uşaqların oxumağa qadir olmamalarının qəbul edilməsi,
Məktəbin pedagoji kollektivinin əlillik məsələləri haqqında kifayət qədər məlumatın olmaması, sinfin öyrənmə prosesinə sağlamlıq imkanları məhdud olan uşaqların daxil olunması, sağlamlıq imkanları həm məhdud olan bu uşaqların valideynləri uşaqların təhsil hüquqlarını müdafiə etməyə bacarmamaları, onları təhsilə cəlb etməkdən çəkinmələri ola bilər. Ümumiyyətlə, dövlət strategiyasında sağlamlığı məhdud uşaqların təhsilini yaxşılaşdırmaq məqsədi ilə görüləcək işlər də öz əksini tapmaqdadır. Bunlara misal göstərə bilərik ki, xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün inkişaf və inklüziv təlim proqramları hazırlanmaqdadır. Həmçinin bu uşaqların həyata və təhsil mühitinə inteqrasiyasını təmin edən inklüziv təlim metodologiyası yaradılır. Həmçinin bu uşaqların təhsili və sosial adaptasiyası üçün imkanlar təmin olunur və təmin olunması məqsədi nədən optimal inklüziv təhsil modelləri tətbiq olunur. Məktəbə qədər və ümumi təhsil müəssisələri təhsil verənlərinin inklüziv təhsili üzrə məqsədli əlavə təhsilin təmin edilməsində şərait yaradır. Yəni, mütləq şəkildə inklüziv təhsili yerlənmək üçün əlavə təhsilə də onları yönləndirir. İnklüziv təhsilin bəs əsas hədəfi nədir? İnklüziv təhsilin əsas hədəfi uşaqların təkcə sosiallaşması deyil, eyni zamanda keyfiyyətli təhsil almasıdır. Ümumiyyətlə, belə deyək ki, əlilliyi olan uşaqların ümumi təhsilə cəlb olunmaması onların gələcəkdə cəmiyyət inteqrasiyasını eləcə də maliyyə müstəqilliyi imkanlarını minimum indirir. Yetkinlik dövrünə çatdıqda belə onlar valideynlərin, qəyyumların və digər ailə üzvlərinin dəstəyinə ehtiyac duyur. Və 2018 dediyimiz kimi 2024-cü illərdə Respublikamızda sağlamlıq imkanları məhdud şəxslər üçün inklüziv təhsilin inkişafı üzrə dövlət proqramı Prezidentimizin 2017-ci il 14 dekabr tarixli sərəncamınla təsdiqlənmişdir və ölkəmizdə inklüziv təhsilin tətbiqi ilə bağlı 2004-2005-ci illərdən belə deyək ki, başlayaraq təşəbbüslər olmuşdur dedik. Və təhsil haqqında Azərbaycan Respublikası qanunun 5-ci maddəsinə əsasən dövlət cinsindən, irqindən, dilindən, dinindən, siyasi əqidəsindən, etnik mənsubiyyətindən, sosial vəziyyətindən, mənşəyindən, sağlamlıq imkanlarından asılı olmayaraq hər bir vətəndaşa təhsil almaq imkanının yaradılmasına və ayrı seçkilə yol verilməməsinə təminat verir. Və təhsilin hər hansı pilləsindən, səviyyəsindən, formasından məhrum edilməsinə yol vermir. İnklüziv təhsil uşaqların fiziki, psixi, intellektual və digər xüsusiyyətlərindən asılı olmayaraq onların öz həmyaşıqları ilə məktəbdə eyni sinifdə təhsilə cəlb edilməsidir. Və sağlamlıq imkanları məhdud uşaqlar dərs prosesində digər həmyaşıqları ilə birgə iştirak etdikdə onların arasında bir-birinə qarşı anlaşma və hörmət hissi inkişaf edir. Bu da empatiyanın formalaşmasına zəmin yaratmış olur. Ümumiyyətlə, xüsusi və sanator tipli ümumi təhsil internet məktəblərində şagirdlər tam dövlət təminatında saxlanılırlar. Yəni, bu sanator tipli ümumi təhsil internet məktəblərinə uşaqların göndərilməsi üçün əsas hesab edilən tibbi göstəricilər Səhiyyə Nazirliyinin təsdiq etdiyi müvafiq sənədlərin müəyyənləşdirilməsidir. Və ümumiyyətlə, ümumi təhsil internet məktəblərinin maliyyə fondu nəyin əsasında yaranır? Büdcədən ayrılmış vəsait hesabına, idarə və təşkilatların, xeyriyyə cəmiyyətlərinin, vətəndaşların könüllü olaraq verdiyi vəsait hesabına, mülkiyyət formasından asılı olmayaraq, təsərrüfat hesabında olan müxtəlif müəssisələrin və təşkilatların vəsait qoyuluşları, yardımcı təsərrüfatların, tədris təcrübə sahəsindən, tədris emanətxanalarında hazırlanan məhsulun satışından əldə olunmuş olur. Ümumiyyətlə, internat məktəbinin həkimləri necə olmalıdır? Uşaqların il ərzində 2 dəfədən az olmayaraq dərinləşdirilmiş tibbi müayinədən keçirilməsini təşkil edir. Xəstəliklərin qarşısını almaq məqsədilə profilaktik işlər həyata keçirilir və onun səmərəliliyini nəzarətdə saxlayıb ardıcıl yoxlayır. Şagirdlərin sağlamlığının vəziyyətinə, fiziki, psixoloji inkişafına nəzarət edir bu həkimlər. Lazım olan hallarda onların müalicəsi üçün tədbirlər görür. Uşaqların sağlamlığının qorunması ilə bağlı əyani və yaxud da təşviqat xarakterli tədbirlər keçirir, mühazirələr, söhbətlər təşkil edir, uşaqların düzgün qidalanmasına, yeməklərin keyfiyyəti və kaloriliyinə, menyuların mövsümə və milli mətbəxə uyğun tərtibinə nəzarət edir, metodik tövsiyələr verir, şagirdlərin fiziki əməklə bağlı tədbirlərə və peşə yönümü işlərinə, idmana cəlb edilməsinin onların sağlamlığına uyğun olub-olmaması barədə rəy verir.
Ümumiyyətlə, sanator tipli ümumi təhsil internat məktəblərinə qəbul olan sənədlər, məsələn, doğum haqqında şəhadətnamə nəsli olmalıdır, təlim müvəffəqiyyəti cədvəli olmalıdır, uşağın tibbi dövriyyə vərəqi olmalıdır, uşağın uçotda olduğu poliklinikanın sahə həkiminin göndərişi, yaxud da xəstəlik tarixçəsindən çıxarış, bunlar da olmalıdır. Və ümumi tipli ümumi təhsil internat məktəblərindəki təmalü siniflərlə təmalü ümumi təhsil internat məktəblərinə şagirdlər müsabiqə yolundan da qəbul olunurlar. Bundan əlavə qeyd edeyim ki, inklüziv təhsilin bir çox da komponentləri mövcuddur. Hansı komponentləri var? İnklüziv təhsilin əməkdaşlıq, qiymətləndirmə, fərdi tədris proqramı, inklüziv təhsildə reabilitasiya xidmətinin təşkili, pedaqoq və psixoloqların rolu, digər xidmətlərin təşkili, valideynlərlə işin təşkili, peşə təhsili və s.-ni misal göstərə bilərik. Həmçinin inklüziv təhsilin məktəbə qədər müəssisə və məktəblərdə uğurlu inteqrasiyasının təmin olunması zamanı müəyyən faktorlar diqqətə saxlanılmalıdır. 1. İntellekt və emosional sahənin inkişafı. 2. Stresə qarşı dözümlüyün və özünə inamın inkişafı ön plandadır. Və dünya təcrübəsinə əsaslanaraq xüsusi qayğıya ehtiyacı olan uşaqların peşə təhsilinin müəyyən razılaşması vacib olduğu vurğulanır. Məsələn, peşə təhsili təlimlərinin praktik olaraq müvafiq iş yerlərində təşkili, xüsusi qayğıya ehtiyacı olan gənclərin öz tipik yaşıdları, iş yoldaşları ilə birlikdə təcrübə keçirməsi, həyati bacarıqlarının öyrədilməsinə üstünlük verilməsi, peşə təhsilinin əsasən iş yerlərində həyata keçirilməsi, peşə təhsilindən sonra gənclərin imkan daxilində yaşadıqları yerə yaxın ərazidə işlə təmin olunması da ön planda durur. Gəlin bu mövzuya, mövzu ilə bağlı testlərimizə baxaq. Bu hissələri də oxuyarsınız. Burada da önəmli məqamları vurğulamışam. Testimiz isə səhifə 34-dədir. Ümumiyyətlə, bu mövzu ilə bağlı əlavə testlər işləmək istəyənlər onlayn qruplarımıza qoşula bilərlər. Sadəcə burada nümunə olaraq atmışam ki, görərsiniz, birinci sualımızda doğru situasiyanı seçin deyir. Qabiliyyətindən imkanlarının asılı olaraq hər kəs mümkün qədər normala yaxın şəraitdə yaşamalı və təhsil ala bilməlidir. Olaraq olmalıdır, olmayaraq yox. Biz A səhvdir. B-də deyir, inklüziv təhsilin təməlində bərabər hüquqlu cəmiyyət, nifrət nitqinin olmadığı mühit, ədalətli və fərdi yanaşma mənfi stereotiplərin sındırılması durur. B doğrudur. C-də deyir, inklüziv təhsil tədris zamanı müxtəlif ehtiyacların ödənilməsinə yönəlmiş yanaşmaları formalaşdırmasına çalışır. Eyni yox, müxtəlif, çünki hər kəsin müxtəlif bacarıqları, ehtiyacları var. C yanlışdır. D-də deyir, inklüziv təhsil təhsil alan şəxsə sadəcə məlumat ötürməyi hədəfləyir, yazır, yox, hədəfləmir. Yəni, düzgün qurulmuş inklüziv təhsil şəxsin savadlı, fərd, məsuliyyətli vətəndaş olmasında açar rol oynayır. Eyni zamanda yüksək şəxsi keyfiyyətlər, müxtəlif bilik bacarıqları aşılayır. D yanlışdır. Və yedə deyir, müəllimlər ənənəviliklə yanaşı, çağdaş bilik və bacarıqları yiyələnməli, metodiki yanaşmaların daha da inkişaf etdirməli xarakteri və davranışı ilə şagirdlərinə nümunə olmalıdır. Ənənəvilik yox, müasir bilik sistemi burada yer almalıdır, ənənəvilik olmamalıdır. 1B-dir, 2-yə baxıram. İnklüziv təhsil sinifində tədrisin təşkilinə aiddir. Müəssisədə inklüziv təhsil sinifi siniflər üzrə şagird sıxlığı normalarının tələblərini nəzərə almaqla 32 uşaqdan ibarət kompleksləşdirilir. 32 yox, yəni 20 olması daha məqsəd uyğundur. 20-25 belə deyək. Ay yanlışdır. Əqli geriliyi olan sağlamlıq imkanları məhdud uşaqların təhsili ümumi orta təhsil səviyyəsində təhsil proqramının mürəkkəbləşdirilməsi vasitəsilə həyata keçirir. Sadələşdirmə olmalıdır. Niyə mürəkkəbləşdirilsin ki? Ona görə B yanlışdır. C-də deyir, inklüziv təhsil təşkil edən müəssisədə nitq pozuntusu olan uşaqlara sadə vadanlıqla təchiz edilməklə loqopedik xidmət təşkil olunur. Sadə yox. Yəni tam mükəmməl şəkildə olan avadanlıqlar, bütün suallara cavab verən avadanlıqlar olmalıdır ki, onların problemlərini aradan qaldırmaq olsun. Müxtəlif səbəblərdən ümumi təhsil pilləsini başa vurmayan şəxslərə arayış verilmir. Arayış verilməlidir.
Ümumiyyətlə. YED isə deyir ki, inklüziv təhsil sinfində təhsilə cəlb olunmuş sağlamlıq imkanları məhdud uşaqda emosional iradi sahədə və davranışında nəzərə çarpan pozuntular yarandığı halda psixoloji, tibbi, pedagoji komissiya onun xüsusi təhsilə cəlb olunması barədə qərar qəbul edir. Y doğrudur ki, YED. 3-də deyir, sağlamlıq imkanları məhdud uşaqların inklüziv təhsil sinfi təşkil olunan müəssisəyə yaradılmış psixoloji tibbi pedagoji komissiyanın qərarına əsasən hansı şərtlər nəzərə alınmaqla qəbul olunurlar? Müəssisənin pedagoji heyətinin sağlam imkanları məhdud uşaqla təlim-tərbiyə işinin təşkili də səriştələrinin olmaması yox olması olmalıdır. Sağlamlıq imkanları məhdud uşağın sadə üzrün xidmət bacarığının olmaması yox olması olmalıdır. Sağlamlıq imkanları məhdud uşaqda emosional iradi sahədə davranışı nəzərə çarpan pozuntuların olmaması olmalıdır ki, onu qəbul olunsun. Müəssisənin infrastrukturunun sağlamlıq imkanları məhdud uşaq üçün müəssər olması olmalıdır, amma burada olmaması yazılıb. YDS deyir ki, sağlamlıq imkanları məhdud uşağın müəssisənin yaxınlığında yaşaması, bəli, bu çox önəmlidir. YBəndə olur. 4-də baxırıq. İnklüziv təhsilə aid situasiyanı seçin deyir. Ölkədə keyfiyyətli inklüziv təhsili təmin etmək məqsədilə inklüziv sinif təşkil edilən ümumi təhsil müəssisələrinin şəbəkəsi məhdudlaşdırılır. Yox, əksinə genişləndirilir ki, bu sistem artıq indi də mövcuddur. Ayrı bir mövzu kimi biz bunu keçirik. Məhdudlaşmır, genişləndirilir. Ay, yanlışdır. BD deyir, inklüziv təhsilin tətbiqi və inkişafı sahəsində görülən işlərin qiymətləndirilməsi və lazımı düzəlişlərin vaxtında həyata keçirilməsi məqsədilə məktəblərdə ildə bir dəfə yox, mütəmadi olaraq keçirilir. BD yanlışdır. CD deyir, bütün uşaqların eyni sinifdə həyata keçirilən tədris prosesində iştirakı təhsil verənləri şagirdlərə fərdi yanaşmağa sövq eləyir. Bu da doğrudur. Bir növ differensial təlimin bir səsi, bir qolu kimi burada yer alır. Ümumi təhsil müəssisələrində inklüziya mədəniyyətini formalaşdırmaq üçün yalnız şagirdlərin valideynlərlə görüşlər təşkil olunmamalıdır. Xeyr, müəllim-şagird, müəllim-valideyn münasibəti də ön planda olmalıdır. Sağlamlıq imkanları məhdud şəxslərin təhsil hüququnu təhsilin bütün pillələri üzrə digər şəxslərlə fərqli səviyyədə təmin etməyi və onların təhsili üçün adi mühit yaratmağı əsas məqsəd kimi qəbul edilir. Xeyr, fərqli səviyyədə yox, eyni səviyyədə olmalıdır ki, onların arasında ayrı seçkilik olmasın. Cavab C-bəndə olur. Və 5-ci suala baxırıq. Xüsusi qayğıya ehtiyacı olan uşaqların peşə təhsilinin necə reallaşması vacibdir? Peşə təhsilinin əsasən ev mühitində həyata keçirilməsi, xeyr, ev mühitində, düzdür, ev mühitində ola bilər, amma məktəb cəmiyyətdə olsa daha yaxşıdır. Ailə mühitində reallaşması, xeyr, cəmiyyətdə olsa dediyimiz kimi yaxşıdır. Peşə təhsilindən sonra gənclərin imkan daxilində yaşadıqları yerdən uzaq ərazidə işlə təmin olması, xeyr, yaxın olsa daha yaxşı olar. DD deyir, peşə təhsilindən sonra gənclərin imkan daxilində yaşadıqları yerə yaxın ərazi, bəli deyir, doğrudur və xüsusi qayğıya ehtiyacı olan gənclərin özlərindən yaşca böyüklərlə birlikdə təcrübə keçməsi xeyriyə həm yaşıdlarınla olmalıdır ki, onlar daha inteqrasiya eləyə bilsinlər. Cavab deyə bəndə olur. Bu qədər. İnşallah ki, bundan sonraki digər yenilikləri də sizə izah edəcəm. Hamınız üçün xeyir uğurlu olsun. Bu mövzunun da PDF-ini istəyənlər WhatsApp-da mənə yaza bilərlər. WhatsApp-da sizə atarım. Uğurlar. WhatsApp nömrəm də burada qeyd eləmişəm. 055-468-8924. Uğurlar, kanala abunə olmağı unutmayın. Əvvəlcədən təşəkkürlər.